Ay Mahilə, sən nə qədər şəkil çəkdirirsən, bezmədin? Rauf, mən bu telefona əlimi alıb, nə vaxt şəkil çəkmək istəsəm, sən deyinirsən. Mahilə, səni kənardan izləyirəm, bir formada 7 dənə şəkil çəkdirmişsən. Bunu bir olanda bəs eləmir. Xeyr, Rauf, bəs eləmir. Hər şəkildə başqa cür gözəl düşürəm, onlara da baxanda mən çox sevinirəm. Ay, gözəl qız, maqlar bizi gözləyir, efirə başlamalıyıq. Yaxşı, yaxşı, başladı. Əziz maqlar, hər birinizi xoş gördük. Dostlar, virtual həyatın inkişaf etdiyi bir dövrdə artıq heç kim real həyatda bir-birinə sən kimsən sualını vermir. Bəzən real həyatda başqa, virtual həyatda isə başqa olur. Ona görə də məhz bugünkü verilişimizin mövzusu sosial şəbəkələrdə sən kimsəndir. Dostlar, bugünkü mövzumuzla bağlı bir qonağımız olacaq və biz bu mövzunu qonağımızla bir yerdə müzakirə edəcəyik. Qonağımıza keçid almazdan öncə istərdim ki, Mahilə, Madonna'nın sujetini izləyək, amma sujetlə bağlı ətraflı məlumat verməyəcəm. Sadəcə demək istəyirəm ki, Mahilə, sən bu sujeti daha diqqətli izlə. Gəl izləyək. Instagram. Bu ad hər kəsə tanışdı. Tək Azərbaycanda 3,7 milyondan çox insan bu platformadan istifadə edir. Elə məndə. Bəs siz? Sabahınız xeyir dostlar. Mən hər səhər oyanan kimi belə pür rəngi çay içirəm. Dostlar, bugün hava çox gözəldir. Fikirləşdik ki, rəfiqəmlə görüşək. Siz də onunla tanış edəcəm. Hə, baxın qızlar, bunlar geyinəcəm. Bu çanta, şal var, bu kömək. Salam, necəsən? Yaxşı, sən necəsən? Çox sağ ol. Bu nə kitabdır? Gözəl kitabdır bu. Nə maraqlı kitabdır, ver bu çəkimdə. Paylaşın şəkildə nə gözəl düşmüşdür. Çox sağ ol. Gəl, indi də şəkil çəkək. Bu yaxşı olmadı, gəl, birini də çəkək. Səncə necədir? Qəşəkdir məncə. Məncə qəşək olmadı. Gəl, yenə çəkək də. Maqlar, gəlin unutmayaq ki, milyardlarla yaşı olan real dünyamızda yaşamaq lazımdır. Sözün əsil mənasında yaşamaq. Hər an dağılma ehtimalı olan yalancı virtual dünyalara çox da bel bağlamayın. Hə, Mahilə, sujetdəki hadisələr sənə tanış gəldi. Tanış gəldi, Ayraf, amma mən o sujetdəki kimi deyiləm. Digər məqamları deyə bilmirəm, amma şəkil barəsində hələ də səndən qərarlıyam. Nəysə, Rauf, bunu sonra müzakirə eləyəcəyik səndən. İndi qonağımız var. Bəli, qonağımız klinik psixoloq Şərafət Çinlidir. Xoş gəldiniz. Bir daha salam Şərafət xanım, necəsiniz? Halınız, əhvalınız necədir? Salam, çox sağ olun, çox yaxşıyam. Peki, yaxşı olasınız. Şərafət xanım, bildiyimiz kimi gənclərimiz hal-hazırda virtual aləmdə çox aktivdirlər. Siz bu aktivliyi necə qiymətləndirirsiniz? Sizcə gənclərimizin virtualda bu qədər aktiv olması yaxşı bir haldır mı? Əgər qalmırlarsa orada bütün günü, onda yaxşıdır. Nə üçün? Ona görə ki, bütün dünyaya açıq olurlar. Düzdür. Və ünsiyyətləri demək olar ki, bütün dünyanı əhatə edir. Yalnız mən insanlar tanıyıram ki, o insanlar bir otaqdan o biri otağa da yazışmayla söhbət edirlər. Bu pisdir. Şərafət xanım, bir neçə sujetimiz var məhz bu mövzu ilə bağlı. İstədik sizlə birlikdə o sujetlərə baxaq və müzakirə edək. Elə ilk sujetimiz Makfida'nın sosial şəbəkələrdə istifadə etdiyimiz smiley-lər və qısaldılmış sözlərlə bağlı. İzləyək sujetimizi. Salam dostlar, gündəlik həyatımızda tez-tez, hətta deyərdim, hər gün istifadə etdiyimiz smiley-lər və bəzi sözlərin qısaltmaları haqqında danışacaq. Elə isə qısaltmalardan başlayaq. Okey, yazışmalar zamanı ən çox istifadə etdiyimiz kəlmədir desə, yanılmarıq. Çünki vaxt sərf etməyi sevmirik. Yaxşı, dediyin kimi olsun, düz deyirsən, oldu, aydındır əvəzinə. Okey işlətmək görün nə qədər rahatdır. İndi isə sizə bu sözün etimologiyasından danışmaq istəyirəm. İngilis dilinə tərcümədə hər şey yaxşıdır, hər şey qaydasındadır mənasını verir.
bütün dillərdə eyni mənanı verdiyi üçün artıq beynəlmillər sözlər kateqoriyasına daxildir. Gəlin indi isə smaliklərdən danışaq. Smaliklər ilk dəfə 1990-cı ilin sonlarında Yaponiyada yaranmışdır. Hətta istərdim ki, sizə bir neçə smalikin mənasını izah edim. Məsələn, bu, uzun və uğurlu yaşa mənasını verir. Bu isə nəsə problem olsa, deyərsə mənasında işlənir. Bu isə işarə dilində şans və ya gözlənilən nəticənin reallaşması mənasında işlənir. Elə isə şansınız bol olsun. Sonda onu demək istəyirəm ki, müasir texnologiyalarımızdan istifadə edərək emosiyalarınızı daha qabarıq şəkildə ifadə edə bilərsiniz. Şərfət xanım, siz də istifadə edirsiniz bu smaliklərdən? Ümumiyyətlə, mənasını bilirsiniz bu smaliklərdən? Yox, bunları eləmirəm. Ancaq okey deyirəm tez-tez. Sonra T9-dan istifadə edirəm ki, yazışmam tez-tez olsun. Və adətən yazaraq yox, səs atmaqla məşğulam. Və uzun-uzadı səslərə qulaq asmıram. İki qısa hətta qulaq asmıram. Hesab edirəm ki, uzun səs atmaq digərinə də hörmətsizliyidir. Süjetimizdən də gördüyünüz kimi, biz öz əhval ruhiyyəmizi çatdırmaq üçün qarşı tərəfdəki insana smaliklə göndəririk. Və sizcə, ünsiyyət zamanı bu smaliklərdən istifadə vacibdirmi? Mütləq, niyə? Ona görə ki, 90% biz nə danışırıqsa belə bir canlı ünsiyyətdə, biz məhz görürük və eşitməklə bunu eləyirik. Təsəvvür edirsiniz, yazan zaman xəbərimiz olmur ki, o insan nə yaşayır. Və smiley-lər məhz 90-cı ildə ona görə də qazanmışdı öz uğurunu ki, ona görə ki, insanlar yazan zaman, məktubla da yazan zaman başa düşmürdülər ki, hal-hazırda mən zarafat mı eləyirəm, ya nə demək istəyirəm. Digər tərəfi, elə bir, belə deyək də, bizim emosiyalarımız var ki, onun sözlə istifadə eləyən zaman çox uzun çəkəcək. Səs atan zaman bu olur heç olmasa da o emosiyalarımızı ifadə edirik və də ya da danışırıq belə tez-tez. Bir məsələ var ki, nə dərəcədə yenə də bu canlı ünsiyyəti əvəz eləyə biləcəkmi? Biz bunu keçən ildən indiyə kimi başa düşürük. Ancaq yenə də bir çox insanlar qeyd edirlər ki, o canlı ünsiyyətdə başqa bir nəsə bir enerji var. Ki, o enerjini biz bir-birimizə ötürməklə həm inkişaf edirik, həm də bir ruhumuz dincəlir. Bəzən elə bir cümlələr yazırıq ki, hətta sona smiley qoyanda o cümlələrin ümumiyyətlə mənası dəyişir. Bəzən ki, məsələn, xoş bir söz yazanda smiley qoyanda artıq qarşımızdakı insanı düşünür ki, görəsən nə olub, niyə smiley atmadım mən? Yəni, bunların önəmi hətta bütün bir cümlənin mənasını dəyişə biləcək qədərdir. Ya da mən özüm, məsəl üçün, yazdığım bir cümləni oxuyan zaman görürəm ki, sərt çıxdı. Və o sərt çıxan zaman gülümsəmə smalikini qoyuram ki, yumuşaldım biraz. Bəli. Ona görə ki, biz bilmirik ki, o qarşı tərəf nə fikirləşəcək. Müxtəlif telefonlarda müxtəlif proqramlar var deyənə, onların da smaliklərinin o işarələri fərqlidir. Onun üçün də insanlar çaşbaş qalırlar. Onun telefonunda başqa bir şeydir, məsəl üçün. Digərində başqa və kimsə o gülümsəmək, əgər ağzı açıq gülümsəməkdirsə və dişlərimiz varsa, onu agresiya kimi də qəbul edir. Az öncə elə biz qısaldılmış sözlərdən danışdıq, WhatsApp səslərindən danışdıq, ümumiyyətlə qısaldılmış səslərdən danışdıq. Bəzən kimsə uzun səs atırıq və onu axıra kimi dinləmir. Biz də əsas məsələnin axırda deyirik. Bəzən ümumiyyətlə səsi iki qısla dinləyirik, o təzə çıxan yeni səsi sürətləndirmək üçün. Və bunlar problemlər yaradır təbii ki, ünsiyyətdə. Bununla bağlı da süjetimiz var. İstədik, gəlin o süjeti izləyək. Salam gənclər, mən Mak Sevinç. Bircə saniyə gözlə. Asildən mesaj gəlib, görüm nə yazıb. Salam Sevinç, necəsən? Sən çəkdirsin, nə vaxt qarır? Yəni, qısanın kimi mən yazıb, sənə işim var ya. Hələ bu qıza dəfələrlə demişəm ki, yemək yəndə mənə səs atma, heç də boşa düşmürəm. Dostlar, əgər siz də mənim kimi belə hallarla tez-tez qarşılaşırsınızsa, o zaman süjetimizi sona dək izləyin. Yox, mən sabaha işdən icazə ala bilməmişəm. Ona görə sabah kitabı sənə təhbir verməyə alınmayacaq. 100 dəfə demişəm ki, mahnı səsini az eləyin də, başım getdi burada. Nə deyirdim mən? Nədən danışırdı?
Gözlü bir deyil, bu səsi atım, görüm nəydən danışırdım mən. Aa, Fidana baxa, gör nə paylaşıb. Tez bunu Aysel atıma da baxsın. Ay Aysel, xəbərin var ay qızına olub. Fidan var idi, bizim köhnə sinif yoldaşımız. Özünə Amerikada təzə restoran açıb. Mən indi ona necə başa salım da, necə başa salım ona? Bax, bilirsən əslində necədir? Neysə, atmıram səsini, durub o da mənə 5 dəqiqəlik səs atacaq, söhbət uzanacaq. Deyən, yaxşı yazım geçsin. Ay qız, inanırsan bugün özümə elə gözəl paltalar almışam. O qədər yaraşır mənə. Görsən, çox bəyənəcəksən. İnanırsan bugün özümə elə gözəl paltalar almışam. O qədər yaraşır mənə. Görsən, çox bəyənəcəksən. Onda bugün saat 5-də görüşərik. Sən qədə hazırlaş. Aa, yox, yox, yox. Bugün saat 5-də mənim kursum var. Qalsın, gələn dəfə görüşərik. Saat 5-də görüşərik. Sən qədə hazırlaş. Harda qaldı ya bu qız? Sən gəlin görüm al bu. Sevinc, hardasan? Necə yəni hardasan? 20 dəqiqədir səni gözləyirəm. Yenə səsi axıra qədər qulaq asmamsan? Başa düşməyim, hansı səs dedim sanki? Son atdığım səsdə dedim axı. Gözlə, özüm də qulaq assın. Saat 5-də görüşərik. Sən qədə hazırlaş. Aa, yox, yox, yox. Bugün saat 5-də mənim kursum var. Qalsın, gələn dəfə görüşərik. Bu cür hallarla qarşılaşmamaq üçün bir az daha diqqətli olaq və sosial etikəyə riayət edək. Bəli, maraqlı bir süjet idi. Elədir. Ya da, ya da. Ortasına qulaq asmır, axırına qulaq asır. Ortada nə baş verirsə xəbəri olmur. Ümumiyyətlə, Şərafət xanım, sizcə bu nədən irəli gəlir və bunun qarşısını biz necə ala bilərik? Nevrozlarımızdan irəli gəlir bu bir. Ona görə ki, tələskənliyimiz nevrozumuzun əlamətidir. Ona görə gərək relaks olaq. Bu bir. İkincisi, hər bir insan hər bir fəaliyyətinin gigiyenasına mütləq riayət eləməlidir. Fikirləşməliyik ki, əgər bizim hövsələmiz, kəm hövsələmiz varsa, deməli, digər insanda da bu var. Mən, məsəl üçün, insanlara qeyd edirəm həmişə ki, yazı ilə yaz ki, mən tez oxuyuram, ona görə bütün informasiya olsun məndə. O 5 dəqiqəlik elə müştərilərim var, 5 dəqiqəlik səs atırlar. O 5 dəqiqəlik səsi at. Yalnız xəbərin olsun ki, mən onu axıra kimi dinləməyəcəm, mən yarı-yarı dinləyəcəm, ya da vaxtım olanda dinləyəcəm, bu 3 gündən də sonra ola bilər və cavabını gözləmə. Biz bunu öncədən danışırıq deyənə, o insan səs atıb rahatlaşır ki, mən psixologuma o mesajımı attım. Rahatlaşır, mən haçan cavab versəm də öncədən danışmışıq. Haçan cavab versəm də yenə doğru o problemi həll eləmiş ola da bilər. Yox, əgər həll eləmiş olmursa, təbii bir neçə vaxtdan sonra dönür ki, zəhmət olmasa nə olar o səsimi qulaq asın. Çoxdursa özləri bilirlər və nevrozun inkişafını görürəm. İnsan özünü yaxşı hiss eləyən zaman heç vaxt 5 dəqiqəlik, 10 dəqiqəlik səslər atmayacaq. İnsanlar bəzən bir-birinə uzun sözləri qısaldılmış ifadələr vasitəsilə göndərir. İstədik, bunlardan bir az danışaq. O, tışıq məsələsi var, ha? Təşəkkür edirəm. Necə hiss eləyirsiniz onu sizə atanda? Nə hiss eləyirsiniz? Siz özünüz heç fikirləşmisiniz? Yoxsa ucu örgəşmisiniz? Yəni, düşünürəm ki, ən azından təşəkkür edirəm yaza bilərəm. Düzdür mü? Buna hörmətsizliyi deyək. Təbii ki. Həmişə gərək özümüzdən başlayaq. Əgər biz özümüzə hörmət eləyiriksə, 100%-dir qarşımızdakını da hörmət eləyəcəyik. Əgər özümüzə hörmət eləmiriksə, deməli, qarşımızdakını da hörmət eləməyəcəyik. Prosto sizin üçün psixoloji bir portret olacaq. O insanlar ki, sizə elə yazırlar, bilin ki, özünü qiymətləndirməsi ilə və hörməti ilə alaqədar problemi var. Bir də sosial şəbəkələrdə məşq yayılmış selfie xəstəliyi, ümumiyyətlə, sosial şəbəkələrdən istifadə istəyirik, bu barədə də sizdən danışaq. Deməli, bir çox insanlarımızın özün qiymətləndirməsi aşağıdır.
Bu, ümumiyyətlə, özünü qiymətləndirmə uşaqlıqdan başlamalıdır. Nə üçün? Ona görə ki, 3 yaşına kimi insan özünü ana ilə eyniləşdirir. Və mən məsələsi yoxdur. 2 yaş, yarım, 3 yaş. Biz məsələsi var. Və bu biz məsələsindən irəli gələrək, uşaq necə ana sevirsə onu, o dərəcədə də özünü qiymətləndirir. Sonra isə korreksiya eləyirik bunu. Əgər mən özümü sevmirəmsə, ya da özüm sevgi ilə əlaqədar problemim varsa, deməli, mən onu uşağıma da az verəcəm. Güya sevirəm, ancaq o enerji kimi ötürə bilmirəm və uşaqlıqda boşluq yaranır. Bu boşluq yeniyetməlikdə daha çox qabarır. Ona görə ki, qarmonlarımızla əlaqədar, də orada gedən proseslərlə əlaqədar və qarmonlarımızdan irəli gələn bədən quruluşumuzdan əlaqədar dəyişiklik olur. Məsəl üçün, burun daha çox böyük olur, də belə bir simamızda kəskin dəyişiklik olur deyənə. Onun üçün də bir çox insanlar özlərini bəyənmirlər. Və bu sonra keçir patologiyaya. 20 yaşında da, 21 yaşında da, 25 yaşında da, 40 yaşında da bu qalır belə. İnsanlar var ki, məsələ özün qiymətləndirməsi aşağıdır deyənə uğur qazanır özünə və ətrafdakılara sübut eləsin ki, bəli, mən bunu eləyə bilərəm. Mən selfie çəkib Photoshop eləyən zaman özümü daha gözəl görürəm. Və hesab edirəm ki, bu doğrudan da belədir. Mən hər dəfə sual verirəm ki, özüm-özümə şəxsən, ki, yaxşı, mən orada gözəl özümü gördüm. Burada problemim varsa, mən onu necə həll edirəm? Bəzi insanlar var ki, bunu peşəyə çeviriblər. Bu, çox əziyyətli peşədir. Doğrudan da bu peşə ilə pul qazanırlar. Məsəl üçün, inkişaf edirlər. Bəli, karyerası var. Çox pul qazanırlar. Bəli, bir xeyli. Bu, heç, o əməlli başda əziyyətli işdir. Ona görə ki, təsəvvür edirsiniz, bütün gün ərzində sən harada olursansa, insanlar fikirləşirlər ki, sən istirahat edirsən, sən istirahat eləmirsən. Hatta özün üçün yaşama, ən azından izləyiciləri üçün yaşayıram. Mən buradayım, o da görsün ki, mən burada, bura gəlmişəm, gəzirəm, istirahat edirəm düşüncəsində. Təsəvvür edirsiniz, nə dərəcədə gərgindir və o insanların yuxu pozğunluğuna gətirib çıxara bilər. Bəzi insanlar var ki, sosial şəbəkələrdə özləri haqqında çox məlumat yazırlar, amma bəziləri də var ki, ümumiyyətlə, bundan bir növ qaçınırlar. Sizcə bu nədən irəli gəlir? Sanki şəxsiyyət vəsiqələri kimi infobiografiyasında Mən afərin deyirəm adətən ki, nə yaxşı ki, bu dərəcədə özünü reklam eləyə bilir. Problem nədədir? Problem ondadır ki, oxuyan insan, yəni qarşı tərəf inanır buna və qarşı tərəfə ekranın bu tərəfində, telefonun bu tərəfində, kameranın bu tərəfində nə nümayiş elətdirirlərsə, hal-hazırda hamı ona inanır. Və nümayiş elətdirən insan da Əgər bunu hər gün eləyirsə, o da ona inanır. Ona görə də hamımız gərginlik içində oluruq. Ona görə ki, bilmirik nə dərəcədə ancaq insan psixikasının bu çox önəmli bir şeydir. Biz ətrafı aləmə inanmalıyıq, insanlara inanmalıyıq. Əgər inanmırıqsa, bir neçə müddətdən sonra özümüz özümüzə də inanmırıq. Şəfət xanım, bu mövzu ilə bağlı elə sujetimiz var ki, əniçir sujeti izləyək, ondan sonra müzakirə eləyək. Bəli, Maq Aysu elə bugünkü verilişimizin adına uyğun da mən Sən Kimsən adlı bir sujet hazırlayıb, fotomontajlı şəkillərlə bağlı. İzləyək, sonra müzakirəmizə davam eləyək. Photoshop və ya fotomontaj haqqında çox eşidirik. Bəs onun tarix haqqında nə qədər məlumata sahibik? Bəzən faydalı, bəzən də lazımsız olan Photoshop-un tarixi əslində daha qədimlərə dayanır. Yaradıcı isə John Knoll-dur. O ilk dəfə həyat yoldaşının şəklini montaj edib. Mən isə bugün öz şəklini montaj edəcəm. Baxın, maqlar, artıq Photoshop hazırdır və mən bunu öz sosial media hesabımda da paylaşdım. Deyəsən, biri bu şəkli çox bəyəndi. Mən bilirəm onu nə edəcəm. Maraqlıdırsa, izləyin.
sadece ona kısa bir ders verdim ki bir daha Photoshop kurbanına çevrilmesin. Çok maraqlı sürət idi. Sizlə sürətlə bağlı sizin fikirlərinizi də alaq. Hə, çox maraqlıydı. İnsan necə varsa birinci özünü elə də qəbul eləməlidir. Bunu qəbul eləyəndən sonra fərqi yoxdur necə görsənirik. Niyə? Ona görə ki, məsəl üçün, səslə də əlaqədar. Mən eşidirəm özümü daxildən və mənim bu səsim xaricə necə çıxırsa, onu siz eşidirsiniz. Mən özümü görürəm, güzgüdə görən zaman daxildən, psixoloji durumuma görə. Siz məni görürsünüz özünüzün psixoloji durumuna görə. Kimsə məni gözəl görə bilər, kimsə məni eybəcər görə bilər. Məhz özünün zövqünə, özünün psixoloji durumuna görə, özünün o dilləri Leyliyə Məcnunun gözü ilə bax. Bəli, qara qız olub da Leyli, düzdürmü? Arıq qara qız. Və Məcnun ancaq hesab eləyib ki, o çox gözəldir. Yəqin ki, siz nurani insanları görürsünüz. Düzdürmü? Yaşlıdır. Bir fikir verin. Cizgiləri elə də gözəl olmur və insan əgər o beynimizdə Photoshop eləsək və onu cavanlığa qaytarsa, görəcək ki, cavanlıqda elə də gözəl kişi olmayıb, elə də gözəl qadın olmayıb. Nuranilik ona görədir ki, həyatında o addım ata-ata hansısa bir dərslər alıb bundan və ona görə də o nurani sifəti var hal-hazırda. Demək ki, Photoshop bizə lazım deyil, necə isə o cürdə paylaşımlar etməliyik. Bəs bu bir yerdə özgüvənsizliklə bağlı ola bilirmi yəni gənclərdə? Bəli, yenə deyirəm, bu yeni yetməliyidə qabarıqdır. Əgər biz bununla əlaqədar öz üzərimizdə işləyiriksə, bir çox insanlar var ki, əməlli başda öz üzərlərində işləyirlər. Və hər bir uğur əldə eləyən zaman istəyir balaca, istəyir böyük, özlərinə təşəkkür eləyirlər. Və deyirlər ki, nə yaxşı, mən bunu qazandım və özgüvənləri başlayır artmağa. Yox, əgər eləyə bilmirlərsə, mütəxəssis, təbii. Metodikalar var ki, demirəm, özgüvən tez bərpa olunmur, tez inkişaf eləmir. Bir aya, iki aya ancaq ömür boyu gözəl bir özgüvənin olacaq və bir çox istedadlı insanlar var ki, onlar öz istedadlarını məhz ona görə aça bilmirlər, ona görə gözlərinə inanmırlar. Çox sağ olun, Şərafət xanım, gəldiyiniz üçün çox dəyərli məlumatlar veririz. Əminəm ki, izləyicilərimiz üçün də bu məlumatda çox fayda olacaq. Şəxsən bizim üçün də çox maraqlı oldu, minnətdarıq sizə. Çox sağ olun. İşlərinizə bol-bol uğurlar arzu edirik. Təşəkkür edirəm. Gənclər, bugün kefirimizin də sonuna gəldik. İstər virtualda, istərsə də real həyatda heç vaxt özünüz olmaqdan çəkinməyin. Çünki siz özünüz olduqda zərbə gözəlsiniz. Dostlar, texnologiya əsrində çalışın, siz də inkişaf edin, dayanmayın və bu dövrə uyğunlaşmağa çalışın. Virtualda nə qədər aktiv olsaq da hər şey qaydasında gözəldir. Virtuala qapılıb sevdiklərinizdən və yaxınlarınızdan uzaqlaşmayın. Hələlik! Hələlik!